Deməli, çiko istəyir marojinə yesin. Limon da arada baxır. Amma ehtiyat edirlər yeməyə. Amma bilirəm ki, hissələr bulan boğazı gələcək. Düzdür? Bu qorxur. Gəl. Gəl. Yox, bu da yemədi. Qorxurlar. Marojinə. Orada yoxdur heç nə. Nəyə baxsan yalanma. Bu əslində deyirlər əl quşu, əl quşu, nə bilim qulaq quşu. Bu əl quşu belə olmalıdır əslində. Əldən uçmamalıdır. Əl quşu ki əldən uçdu. O əl quşu sayılmış. Bu əl quşu bu belə olmalıdır. Əl quşu əldən uçmamalıdır. Bu belə olmalıdır. O tam əl quşu bu deməkdir. Limon, gəl bura. Gəl limon, gəl. Bax, əl quşu belə olur. Gəl bura. Gəl də gizləmə, gəl bura. Bax, belə.